or die. 17 yaşda tək başqa materikdə təhsil almağa getmək bilirsiniz nə deməkdir? Sözün açığı mən də bilmirəm. Elə öyrənmək üçün bu videoya baxın. Tək yola çıxmağa qorxurdummu? Təbii ki. Xoşbəxt idimmi? Təbii ki. Ən çətin an hansı idi deyə soruşsaz, ailə ilə sağollaşıb təyyarəyə minmək ən çətin idi deyərdim. Bilirəm ki, keçəcəm Flex'dən. Wallpaper'ımda təbii ki. Flex'dən keçəcəyimə görə 2024 mənim ilimdir. O qədər əminəm ki, Flex'dən keçəcəyimə. Hətta şəkilləri çap edib yapışdıracaq qədər inanırdım. Gəlin sizi biraz da əvvəl aparım. Biraz deyəndə 10 il əvvələ. Uşaq vaxtı bağ evindəki aboyumu özüm seçmişdim və deməmişkən illərdir gedəcəyim ştatın adına baxaraq böyümüşəm. Kaliforniya. İlk uçuş Bakıdan Frankfurta idi. Uzaqdan Bakıya baxanda başa düşürdüm ki, evim artıq bu kiçik işıqlardan biridir. Və ulduzlar bizdən nə qədər uzaqdadırsa, evim də məndən bir o qədər uzaqdaydı. Görəsən düz eləyirəm getməklə düşüncəsi ilk dəfə burada ağlıma gəlməyə başladı. Amma nə yalan deyim, elə Azərbaycandan uzaqlaşdıqca o fikir də məndən uzaqlaşdı. Cəmaata adi çay paylayırdılar, mən dedim mənimkinə limon da qoyun. Mürəbbə olsa deyərdim mürəbbə də qoyun, amma da yox idi. Burada artıq Almaniyaya çatmışıq. Gördüyünüz kimi çox yorğun şəkildə çıxmışam, çünki bütün gecəni təyyarədə keçirdik. Təyyarədə yatmağın da necə narahat olduğunu bilənlər bilir. Bakıdan Frankfurta 5 saatlıq uçuş idi. Burada isə artıq ən çətin uçuşun başladığını görürsünüz. Nə üçün çətindir deyə soruşsaz, birincisi 9 saat uçurduq, ikincisi isə okeanın üstündən uçurduq. Okean fobiyası olan bir insan üçün ən çətin uçuş təbii ki də bu idi. Ən qəribə hissə bilirsiniz nə idi? Hər dəfə başqa yerə uçduqca saatdan da geri düşürdük. Təyyarədə olduğum müddətdə avtomatik telefon saatı dəyişir deyə görürdüm ki, birdən-birə saat əvvələ getdi. Məsələn, burada artıq bizim saatla axşam 10 olmalı idi. Mən isə günorta 4-də çıxmışam təyyarədən. Amerikada ilk addımlar necə hiss elətdirir? Belə hər şeyin əla görünməyinə baxmayın, yorğunluqdan ölürdüm. Bir də bu qədər əşyaları da daşımaqdan bir təhər olmuşdum. Burada isə ilk dəfə Amerikanın torpaqlarına ayaq basaraq özümü Kolumb kimi hiss eləyirdim. Oy da! Vallahi səma fərqlidir deyirəm, günəşə bax! Burada isə artıq otelə gəlmişik. Düzdür, sadəcə 6 saat qaldıq, amma axır ki yuxumuzu ala bildik. İlk dəfə kravatı görəndə verdiyim reaksiya belə olmuşdu. Burada isə növbəti 3-cü uçuşumuza gedirik. Uçuş Washingtondan Chicagoya idi. Bu video məncə ancaq təyyarələrdən ibarət olacaq. Yorğunam, mən yorğunam. Xoşbəxtəm. Hardasa 5 saata post ailəmi görəcəm. Həyəcanlıyam. Bütün hissləri eyni anda keçirirəm, yəni. Burada da olanda limonlu çay istədim, amma dadı bərbad idi. Yəni Azərbaycandan uzaqlaşdıqca limonlu çayın dadı getdikcə itir. Gəlmişik hara? Chicagoya. Welcome. Samolyotdan çamadanımı qalxıb qoymuşam yuxarı. Bir də gördüm yoxdur samolyot. Və dedim sonra kimsə götürüb gedib. Nə var ki, içində heç nə yoxdur.
Və tapdım. Və nəhayət 4-cü, sonuncu uçuşumuza keçirik. İtmiyim, bir dənə sizlə əlaqə saxlayacağım. Burada özümü çox narahat hiss eləmişdim. Çünki birincisi aeroportun içində itmişdim, uçuşumu tapa bilmirdim. İkincisi də ki, Amerikanların danışığını başa düşə bilmirdim. Yəni nə səsləndirilir, hansı gate-ə gedim falan, yəni o heç nə anlaya bilmirdim. Bütün bu çətinliklərə baxmayaraq yolun sonuna Kaliforniyaya gəlib çatdım. Host ailəmlə görüşdüm və getdik yemək yeməyə və Amerikanın həmin o məşhur soku olan Dr. Pepper-ı yoxladım. Sabahsı günü isə artıq məktəbə başladım, amma məktəbi bu videoda yox, gələn videoda ətraflı danışacağam. Ona görə də izləmədə qalın. Və burada evdə ilk dəfə Meksikan yeməyi olan nachosu yoxladım. Burada isə sizi Kaliforniyanın paytaxtı olan Sacramento'ya aparıram. Əynimdə olan koftanın üstündə Sacramento yazılıb və mən bu koftanı 2 il əvvəl çox təsadüfi şəkildə almışam. Və üstündəki yazıya da heç baxmamışam belə. Və illər sonra həmin kofta ilə elə Sacramento'nu da gəzirdim. Bu küçələri gəzdikcə özümü bir neçə əsr əvvəldə hiss elədim. Burada ən çox təəccübləndirən faytonlar oldu. Daha da qədim ab-hava yaradırdılar. Mağazalar çox idi və içinə girəndən sonra heç çıxmaq da adam istəmirdi. Çox gözəldir hər şey. Heç nə səsləndirməyəcəm arxadan. Sadəcə istəyirəm ki, baxasınız özünüz. Burada çoxlu maraqlı mağazinlər var. Məsələn, indi şinyat mağazinində idik və ünvanları çox bahadır hər şey. Çünki mərkəzdəyik də, yəni Sacramento'nun lap gəzməli turistlər üçün olan. Deməli, şinyat cənnətinə düşmüşük. Yiyib qaçsam heç nə deməzlər. Kaliforniyada olduğumu bilən dostum mənə yazır ki, get inanatda onu yoxla, bunu yoxla, ona görə də indi gedirik.
Normalda Kaliforniya çox isti yerdir, amma həmin gün yağış yağırdı. Biraz yavaş ola bilərsən, xahiş olunur. Biraz tormoza bas. Dayan deyəndə dayanmır, gəl deyəndə gəlmir. Şiba qadan, gəl. Gəl də, gəl. Sən can, gəl. Buradakı küçələr o qədər qəşəngdir. Burada ən xoşladığım şey odur ki, insanlar öz ölkələrini çox sevirlər və yəni hər evin qabağında bayraq var və çox qəşəngdir bu yəni. Dərs başlamazdan qabaq məsəl belə bir sözlər deyilir və Amerika bayrağına doğru dayanıb belə yəni dayanırlar. Elə bir himn çalınır kimi, amma himn deyil də nəsə. Yəni çox qəşəngdir. Deməli bugün nə etdiyimizi də deyim. Old Sacramento adlanan bir hissə var. Əslində Sacramento Kaliforniyanın paytaxtıdır. Biz də elə bil bizim içəri şəhər kimi olan bir yerə getdik və düzdür, bütün mağazinlər çox bahadır, hər şey. Amma çox qəşəngdir. Nəsə, heç nə, oralara gəzdik. Bir dənə fast food yeri var, In-N-Out adlanır və ora getdik. Belə deyim ki, wow, dəhşət qəşəngidir, yox, yəni normal bir yerdir, sadə. Bilmirəm, məsələn, Dr. Pepper mən ilk dəfə burada yoxladım və gözləyirdim ki, çox qəşəng bir şey olacaqdı və çox bir şey olmadı. Yəni, neysə. Bu arada, bu it, bilmirəm, adı yadından çıxdı, hansı şeydəndir, cinsdəndir. Bu isə bulldogdur. Daha sakitdir, yəni mən gözləyirdim ki, bulldog daha belə şeyləsin, buna bu dayanmır. Hər yeri eləyir, hər yeri, valla. Bu yerlərə gəlib çata bilmək üçün çox çalışmışam və bilirsiniz nəyi başa düşdüm. Xəyallar reallaşa bilirmiş.